Yapon tədqiqatçılar Antarktidada qalın buz təbəqəsi altında suları araşdırmaq üçün yüksək texnologiyalı başlıq ölçmə cihazları ilə təchiz edilən Weddell suitilərini yerləşdiriblər. Suyun temperaturunu və duz səviyyələrini qeyd etmək üçün hər bir suitinin başında 580 qramlıq cihaz olub. Weddell suitiləri 2017-ci ilin mart və noyabr ayları arasında Antarktidada qış mövsümündə tədqiqat layihəsi üçün istifadə edilib. Layihənin rəhbəri bildirib ki, belə tədqiqatlar alimlərə heyvanların davranış nümunələrini və ekologiyasını izləməyə kömək edir. CTD sensoru adlanan cihaz alimlərə ətraf mühitin son dərəcə sərt olduğu ərazilərdə müşahidə məlumatlarını toplamağa imkan verir. Kokubun sözlərinə görə elm adamları açıq dənizin üst qatından gələn isti dəniz suyunun həmin ilin mart ayına qədər, qışa qədər Antarktidaya çatdığını da məlumatlardan öyrəniblər.